142-ci hədis. Allah Musaya belə vəhy etdi: dünya məhəbbətinə qəlbində yer vermə, çünki mənim yanımda dünya məhəbbətindən böyük günah yoxdur. 143-cü hədis. Allah Musaya belə vəhy etdi: sənin istəmkarların evi ilə nə işin? O sənin evin deyil. Öz cismini o yerdən xaric et və qəlbən ondan, dünyadan ayrıl. Dünya çox pis evdir. Amma onda yaxşı əməl edənlər üçün isə nə yaxşı yerdir. Ey Musa, mən həmişə zalimların puskusunda durmuşam ki, məzlumların haqqını onlardan alım. 144-cü hədis. Tövratda belə yazılmışdır: Allah Musaya buyurdu: hikməti əzəmətlə yad et. Çünki mən hikməti yalnız o şəxslərin qəlbində qərar verərəm ki, onu bağışlamaq istəyirəm. Belə isə hikməti öyrən, sonra da ona əməl et. Daha sonra başqalarına bağışla ki, dünya və axirətdə mənim kəramətimə nail olasan. 145-ci hədis. Əbu Əbdüllah əleyhissalam buyurur: Musanın öz səhabələrindən olan bir dostu var idi, o çox alim idi. Bir gün o, Musanın gözlərindən qeybə çəkildi. Onun hara getdiyini heç kəs bilmirdi. Nəhayət Musa bu hadisəni Cəbraildən soruşdu. Cəbrail ona dedi: o, qapının ağzında meymun şəklinə düşmüşdür. Musa Allahın dərgahında ahunalə edərək namaz qıldığı yerə getdi və dedi: Pərverdigara, axı o mənim dostum və müsahibim idi, nə üçün belə oldu? Allah buyurdu: ey Musa, əgər o biləklərin qolundan ayrılana qədər dua edəsən, mən onun barəsində etdiyin duanı qəbul etməyəcəyəm. Çünki mən ona elm əta etdim, lakin o elmi zay və puç etdi və ona deyil, başqasına meyl etdi. 146-cı hədis. İmam Bagir əleyhissalam buyurur: Tövratda belə yazılıb: Musa Allahla münacət edən zaman Allah ona buyurdu: ey Musa, öz ixtiyarında olan şəxslərə qarşı qəzəbini ud ki, mən də sənə qarşı qəzəbimin qarşısını alım. Musa ərz etdi: Pərverdigara, sənin dərgahında bəndələrdən hansı daha əzizdir? Allah buyurdu: o bəndə daha əzizdir ki, qüdrətli olduğu halda xətakarları əfv etsin. 147-ci hədis. Həzrət Əli İbn Hüseyin əleyhissalam buyurmuşdur: Allah Musaya belə vəhy etdi: məni bəndələrimə sevdir, dost kimi tanıtdır və məxluqatımı da mənə sevdir. Musa ərz etdi: Pərverdigara, bu işi necə yerinə yetirim? Allah buyurdu: mənim nemət və ihsanlarımı onlara xatırlat ki, məni sevsinlər. Əgər sən mənim dərgahımdan üz döndərmiş bir bəndəni mənə doğru qaytarsan, bir yolunu azmışı mənim dərgahıma dəvət etsən, bu iş sənin üçün günlərini oruç tutub, gecələrini namaz qıldığın bir illik ibadətin savabından artıqdır. Musa ərz etdi: Pərverdigara, sənin dərgahından üz döndərən bu bəndə kimdir? Allah buyurdu: günahkar bir bəndə. Musa yenidən soruşdu: yolunu azmış bəndə hansıdır? Allah buyurdu: o kəsdir ki, öz zəmanəsinin imamını tanımasın və həmin imamdan qayıb olan bir şəxsi tanıdıqdan sonra onu da tanıttırsın. Ha belə, yolunu azmış şəxs o imamın din və şəriyyətinə cahil olan şəxsdir ki, ona şəriyyətini öz Allahına ibadət etmək və onun razılığını qazanmaq yollarını ona öyrədər. 148-ci hədis. Bəni İsrail qövmü Musaya dedilər: Allahdan elə bir əməl barəsində soruş ki, əgər onu yerinə yetirsək, Allah bizdən razı olsun. Xitab gəldi: ey Musa, onlara de ki, Allah buyurur: siz məndən razı olun ki, mən də sizdən razı olum. 149-cu hədis. Musa belə ərz etdi: Pərverdigara, sənin razılığın olan əməli mənə öyrət. Allah buyurdu: mənim razılığım sənin ikrah etdiyin şeylərdədir. Sən isə xoşlamadığın şeylərə səbr etmirsən.
Musa ərz etdi: Pərverdigara, bunu daha artıq bəyan et. Allah buyurdu: Mənim razılığım bundadır ki, mənim qəza və qədərimə razı olasan. 150-ci hədis. Bəni İsrailə 7 il qəhətlik baş verdi. Musa 70.000 nəfərlə yağış istəmək üçün müsəllaya çıxdı. Xitab gəldi: Ey Musa, mən bunların dualarını necə qəbul edim? Halbuki günahlar onların üzərinə kölgə salmışdır və batinləri isə xəbis və çirkindir. Mənə dua edirlər, lakin yəqinləri yoxdur. Özlərini də mənim məkrimdən amanda hesab edirlər. Mənim bəndələrimdən Bərx adlı bir nəfərin yanına qayıdıb de ki, gəlib dua etsin, mən də qəbul edim. 151-ci hədis. Musa münacətlərindən birində Allahdan soruşdu: Pərverdigara, sənin dərgahında hansı bəndə daha sevimlidir? Allah buyurdu: O kəs ki, dostunu ondan aldığım zaman mənim iradəm qarşısında təslim olur və şikayət etmir. Musa ərz etdi: Pərverdigara, hansı bəndənə qəzəblisən? Allah buyurdu: O bəndiyə qarşı qəzəbliyəm ki, hər hansı bir işində mənimlə məsləhət eləyir, amma onun üçün hökm etdikdə hökmümə qəzəblənir. 152-ci hədis. Allah Musaya buyurdu: Ey Musa, mən yeganə Allaham, məndən başqa heç bir məbud yoxdur. Hər kəs mənim bəlama səbr etməsə, qəza qədərimə razı olmasa, özünə məndən başqa Rəbb seçsin. 153-cü hədis. Həzrət Musa Allahdan soruşdu: Bir kəs xəstəyə baş çəkməyə getsə, onun mükafatı sənin dərgahında nədir? Allah buyurdu: Mən o şəxsin əcəli çatan zaman mələklərdən bir qrupunu göndərərəm ki, onu qəbrə qədər müşayiət etsinlər. Məşhər gününə qədər onun munisi olsunlar. Musa ərz etdi: Pərverdigara, qəlbinə dağ çəkilmiş anıya təsəlli verən şəxsin mükafatı nədir? Allah buyurdu: Mən onu ilahi ərşin sayəsindən başqa heç bir kölgə olmadığı gündə öz ərşimin sayəsində qərar verərəm. 154-cü hədis. Bəni İsrail qövmünə qəhətlik baş verəndə Musa qövmü ilə yağış istəmək üçün müsəllaya çıxdı. Allah ona vəhy etdi: Mən sənin və səninlə olanların duasını qəbul etməyəcəyəm. Çünki sizin aranızda bir nəfər söz gəzdirən vardır ki, söz aparıb gətirməkdə israr edir. Musa ərz etdi: Pərverdigara, o şəxs kimdir? Onu bizə göstər, öz aramızdan çıxardaq. Allah buyurdu: Ey Musa, belə bir iş ola bilərmi ki, mən sizə söz aparıb gətirməyi qadağan edim, lakin özüm söz aparan olum? De, müsəllaya gələnlərin hamısı tövbə etsinlər, mən də onları yağışla sirab edim. 155-ci hədis. Tövratda yazılmışdır ki, əmanətdarlıq cəmaatdan istənilmişdir, lakin bir şəxs öz dostu ilə müxtəlif cür, zahirdə bir cür, arxasında isə başqa cür danışır. Qiyamət günü müxtəlif, zahirdə bir cür, arxasınca başqa cür danışan bütün dillər cəzalandırılacaqdır. 156-cı hədis. Allah Musaya vəhy etdi: Qeybət edən şəxs tövbə edərsə, behişdə daxil olan axırıncı şəxs olacaq. Əgər tövbə etməzsə, cəhənnəmə daxil olan ilk şəxsdir. 157-ci hədis. Tövratda belə yazılmışdır: Hər kəs mənim qəzama iman gətirməsə, mənim bəlama səbr etməsə və mənim nemətlərimə şükür etməsə, özü üçün başqa bir Rəbb seçsin. Hər kəs dünya həyatına qəm-qüssəli olsa, mənə qəzəblənmişdir. Hər kəs sərvətli bir şəxsə, onun mal-dövləti xatirinə təvazökarlıq etsə, dininin 3/2 hissəsini itirmiş olur. Ey Adəm övladı, hər gün açılanda sənə təzə ruzi göndərirəm. Amma gecə olanda mələkələr sənin çirkin əməllərini mənim yanıma gətirirlər. Həmişə xeyir şeylər məndən sənə tərəf nazil olur, şər şeylər isə səndən mənə tərəf gətirilir.
Ey Adəm övladı, mənə öz ehtiyacınız qədər itayət edin, cəhənnəm oduna taqət gətirəcəyin qədər mənə qarşı günah edin. Dünya üçün onda qalacağın qədər iş görün, axirət üçünsə orada dayanacağınız qədər azuqa götürün. Ey Adəm övladı, mənimlə əkin əkib müamilə edin, sələf alveri yerinə yetirin ki, mən də sizə elə fayda verim ki, heç bir göz onu görməmiş, heç bir qulaq onu eşitməmişdir və o faydanın miqdarı heç bir qəlbdən keçməmişdir. Ey Adəm övladı, dünya məhəbbətini qəlbindən çıxart, çünki dünya məhəbbəti ilə mənə məhəbbət bir qəlbdə, bir yerə heç vaxt yığışmaz. Ey Adəm övladı, sənə əmr etdiklərimə əməl et, çəkindirdiyim əməllərdən əl çək, bunları etsən, səni elə diri edərəm ki, heç vaxt ölməzsən. Ey Adəm övladı, öz qəlbində qəsavət, daş ürəklilik hiss etdikdə, bədənin xəstə olduqda, mal dövlətinə xəsarət dəydikdə, ruzində məhrumiyyət olduqda, bil ki, faydasız sözlər danışmısan. Ey Adəm övladı, uzun səfərin yolu üçün çox azuqa götür, öz günah yükünü də yüngülləşdir, çünki sirat çox nazikdir, əməllərini də xalisləşdir, çünki əməlləri yoxlayan müfəttiş çox gözü açıq və agahdır. Öz yuxunu qəbrə, fəxrini mizan gününə və ləzzətlərini behiştə saxla. Mənim üçün ol ki, mən də sənin üçün olum. Dünyanı xar hesab etməklə mənim dərgahıma yaxınlaş ki, cəhənnəm odundan uzaqlaşasan. Ey Adəm övladı, hər gəmisi qərq olan və bir taxta parçasının üzərində dəryanın ortasında qalan şəxsin müsibəti sənin müsibətindən azdır. Çünki sənin günahlarına yəqinliyim var, əməllərin hesabına isə şübhəsiz xətərdəsən. Bununla belə tövbə etmirsən. 158-ci hədis. Meysəm Bəhrani və İbn Əbil Hədid Nəhcül Bəlağənin şərhində rəvayət etmişlər ki, Tövratın 1-ci sifrində yaradılış barəsində söz gedərkən belə yazılır. Allah bir cövhər yaradıb ona heybətlə nəzər saldı. O cövhərin hissələri əriyərək suya çevrildi. Sonra o sudan tüstü kimi buxar yaranıb qalxmağa başladı. Allah o buxardan asimanları yaratdı. O suyun üzərində köpük zahir oldu. Allah köpükdən yeri yaratdı. Sonra dağların vasitəsi ilə yeri möhkəmlətdi. 8-ci bölmə. Davud əleyhissalamın barəsində nəql olunan hədislər. 159-cu hədis. Məhəmməd ibn Yaqub, Məhəmməd ibn Yəhyadan, o da Əhməd ibn Məhəmməddən, o da Məhəmməd ibn Sənandan, o da Müfəzzəldən nəql edir ki, Əbu Cəfər əleyhissalam buyurdu, Allah Davuda belə vəhy etdi, əgər bəndələrimdən biri başqalarına yox, yalnız mənə sığınsa, mən də bunu onun niyyətindən bilsəm, onda asimanların və yerin əhli onun əleyhinə məkr etsələr də, mən onun üçün çıxış, qurtuluş yolu qərar verərəm. Amma hər kəs mənim bəndələrimdən, məxluqatımdan hər hansı birinə sığınsa, mən də bunu onun niyyətindən bilsəm, yer və göylərdə olan bütün səbəbləri onun üçün təsirsiz edərəm. Mənim üçün onun harda həlak olacağı çox da mühüm deyil.